Qarşıdakı günlərdə Bakıda və Abşeron yarımadasında hava şəraitinin küləkli keçəcəyi, yağış yağacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, mayın 12-si günün ikinci yarısından yarımadanın bəzi yerlərində küləyin arabir güclənəcəyi gözlənilir. Həmçinin qeyd edilən tarixlərdə arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində qısa müddətli intensivləşəcəyi, şimşək çaxacağı ehtimal var.